Allah'ın salamı olsun. Nəsib Kazımovdan vətənim Azərbaycanımın hər tərəfinə və hər bölgəsinə. Təbiidir ki, bu dünya, bu dövran, bu zaman haqqı deyən, haqqı sevən insanları sevməyən və sonda onları diri-diri soyduran, diri-diri şaqqa-şaqqa doğratdıran dünyadır bu dünya. Yəqin ki, çoxuz və hamınız baxmısınız Nəsimi kinosuna, Babək filminə. Bəli, Azərbaycanın ən böyük dahilərindən, dühalarından biri olan haqqı deyən Nəsimini sonda diri-diri soydular. Vətənini sevən Babəki şaqqa-şaqqa, hissə-hissə doğradılar. Bəli, bu dünya belə dünyadır. Ona görə də böyük Sücayət yazdı ki, zaman məni sevərmi heç? Nə böhtanam, nə şərəm mən. Bir mərd oda düşüb yansa, ondan betər yanaram mən. Bu dünyanın xəstə halın, gəlin məndən xəbər alın. Haq dalıcan əyəxyalın, diyar-diyar gəzərəm mən. Sücayətəm, ölüm haqda, hər şey yalan, hər şey saxta. Ay kişi, qardaş, nə görmüsən, nə görmüsən düz olmaqda? Nə ağılsız bəşərəm mən, nə ağılsız bəşərəm mən. Belə yerdə deyirlər ki, qardaş, halaza bürün, gəl ellə sürün.